Değerli soydaşlar, bildiğiniz kimi totalitar, yani tamamiyyətxah rejimlerin xüsusiyyətlərindən biri daşıdıqları hakim ideolojidan başqa heç bir ideolojiya yaşamaq imkanı verməmək, hakim partiyadan başqa heç bir siyasi partiyanın yaranmasına dözməmək və bunların siyasətlərinə qarşı olan bütün şəxslərə və qruplara milli təhlükəsizliyi pozmaq qəsdi ilə qrup yaratmaq, o qruplara qoşulmaq, xarici qüvvələrə bağlı olmaq kimi əsasız ittihamları vurmaqdır. Yəni, son zamanlar hakimiyyət tərəfindən tutuklanan soydaşlarımız Azərbaycanın milli mənəvi dəyərləri sayılan soydaşlarımız bu hakimiyyətin siyasətlərinə qarşı durub deyirlərsə, məsələn, niyə bu qədər işsizlik, bahalıq, ədalətsizlik, fəsad bu ölkədə hökm sürür? Niyə Güney Azərbaycanın təbii sərvətlərini Fars bölgələrinə daşımaqla Güney Azərbaycanı günü gündən yoxsullaşdırırsınız? Niyə Güney Azərbaycanın və ölkənin ən böyük gölünü qurudub Güney Azərbaycan Türk millətini yaxın gələcəkdə soyqırım təhlükəsi ilə üzləşdirirsiniz? Niyə bu qədər bizim dilimizə, tariximizə, millətimizə, ədəbiyyatımıza düşmən kəsilibsiniz? Hakimiyyətin baxışınca bütün bunlar milli təhlükəsizliyi pozmaq və xarici qüvvələrin, xarici düşmənlərin yanında durmaq deməkdir. Bununla da siyasi müxaliflərini zindana salıb həzf etsin deyə bu əsassız ittihamlarla hakimiyyət ölkə və dünya ictimaiyyəti qarşısında öz çirkin əməllərinə haqq qazandırmağını sanır. Ancaq ölkə və dünya ictimaiyyəti bu qədər il keçdikdən sonra kimin haqlı, kimin isə haqsız olduğunu çox yaxşı bilir. Bunu da yaxşı bilir ki, sizlər hakimiyyətə gəldiyinizdən bəri yaradılmasına imkan vermədiyiniz bugün təkcə siyasi partiyalarla tərəf deyilsiniz. Sizlər günü gündən iqtisadi durumu çətinləşən və dözülməz hala qalan cəmiyyətin bütün təbəqələri, o cümlədən fəhlələr, müəllimlər, pərəstarlar, badişəstələr və hətta tarix boyu zərəri kimsəyə dəyməyən belə dərvişlərlə tərəfsiniz. Sizlər müxaliflərinizin yaşını məktəbli qız uşaqlarının yaşına çatdırmaqla bugün məktəbli qız uşaqları ilə belə tərəfsiniz. Təkcə güvəndiyiniz və arxalandığınız yer nizami gücünüzdür. Bununla da bu tutuklamalarla ölkənin və Güney Azərbaycanın məsələsinin çözülməsinə inanırsınız. Ancaq əgər bu tutuklamalarla məsələ çözüləcəkdirsə, bugünə qədər gələ çözülmüş olaydı. Bu qədər indiyəcən insanları tutubsuz, işkəncələrə məruz qoyubsuz, uzun müddətli həbslərə məruz qoyubsuz. Ancaq gördük ki, yenə onların yerini bugün yeni tutulanlar dəyişir. Yenə də dəyərli dostumuz Yürüş Mehrəli bəyli tutulub tilatın darısqal sirdullarına atılır. Deməli, siz bu tutuklamalarla bu məsələni çözə bilməyəcəksiniz. Və heç özünüz bilmədən də ittilatın, Təbriz ittilatın o darısqal sellullarında gələcəyimizin yeni liderlərini yetişdirirsiniz. Bununla da mən üzümü tuturam bu tutuklanan soydaşlarımızın hörmətli ailələrinə,
deyirəm, gedib Təbrizin məhkəməsi qarşısında vaxtınızı boş-boşuna hədərə verməkdənsə, içəridə olan əzizlərinizin, əzizlərimizin acınacaqlı durumlarını dünya və ictimaiyyətinə çatdırmaqla onların halına çox yararlı ola bilərsiniz. Ha belə Güney Azərbaycan ulu millətindən tutuklanan soydaşlarımızın ailələrinin yanında durmaqlarını dönə-dönə vurğulayıram. Bu tutuklanan qəhrəmanlarımız ən çətin şəraitlərdə, o cümlədən zəlzələ, sel və bu kimi təbii faciələrdə dəfələrlə millətimizin yanında olmaqlarını dəfələrlə ispatlayıblar. Sözümün sonuna gəldikdə şair demişkən, millət yoludur, haq yoludur tutduğunuz yol. Ey haq yaşa, ey sevgili millət, yaşa var ol.